Qış müminin baharıdır. Qış mümin üçün ibadət hikmətlə dolu xüsusi bir zamandır. Uca Allah hikmət sahibidir və yaratdığı hər şeydə dərin mənalar vardır. Allah insanı yalnız ona ibadət etsin deyə yaratmışdır. Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yarattım. Zariyat surəsi 56-cı ayə. Qış nədir? Gecələri uzun, gündüzləri qısa. Qış gələndə mələklər sevinər. Çünki deyir, möminlər gecə namazı qılacaqlar, gecə uzun. Və gündüzlər oruç tutacaqlar, müstəhəb oruclar. Həyatımız isə əbədi olan ahirətə bir keçid mərhələsidir. Mömin dünyada bir müsafir kimidir. Müəqqəti dayanacaqda qalıb öz əsl yurduna, ahirətə yol alır. Bununla yanaşı dünya nemətlərindən halal şəkildə istifadə etməyi də unutmamalıdır. Allah buyurur, Allahın sənə verdiyi ilə ahirət yurduna can at. Dünyadakı nəsibini də unutma. Qəsəs surəsi. Qış fəsli həm ibrət, həm də ibadət baxımından qənimətdir. Uca Allahın yaratdığı fəsillər həyatın və əcəlin keçici olduğunu göstərir. Gecə və gündüzün bir-birini əvəz etməsi mömin üçün düşüncə və təqva qaynağıdır. Doğrudan da gecə ilə gündüzün bir-birini əvəz etməsində Allahdan qorxan adamlar üçün, insanlar üçün dəlillər vardır. Yunus surəsi. Qışda dəstəmaz aldın, günahların silinir. Çünki qışda dəstəmaz aldı biraz çətindir. Bax, nə deyər İbn Məsud? Xoş gəldi qış fəsli. Bu fəsildə rəhmət nazı olur. Gündüzü oruç tutanlar üçün qısadır, gecəsi isə namaz qılanlar üçün uzundur. Gecə namazını qıl. Çünki o sizdən əvvəlki əməl salihlərin adətidir. Gecə namazı Allaha yaxınlıq, günahlardan çəkinmə, günahlara kəffarə və bədən xəstəlilik aradan qaldırandır. Qışda nədir? Gözəl bir faydadır. Qış deyib möminin üçün bir nədir? Qənimətdir. Baxın, nə deyir Peyğəmbərimiz? Çətinliklərə rəğmən dəstəmazı kamil şəkildə almaq, məscidə getmək və namazdan sonra növbət namazı gözləmək dərəcələri artırır, günahları silir. Qış fəslinin qənimətlərindən biri də ehtiyacı olanlara yardım etməkdir. Yəni bu daha çox savabdır. Kimin sıxıntısı varsa, bir şeyə ehtiyacı varsa,